Bu şeirin müəllifi Şəhid Sultanlı Elşənin atası Nazim Sultanlıdır. Şeir Azərbaycan Respublikasının ordusunun iki xüsusi təyinatlısı olan iki igidi, iki qəhrəmanı, iki cəngavəri Amal Alşanlı, Amal Qarayev və həsr olunub. Şeirin tərtibatçısı Azər Məmməd Cəfərli, şeiri səsləndirdi Nərahim Hüseynli. Əbədi yaşayır ölmür şəhidlər. Anacan, ağlama can alır canlar. Ölməz olur vətən üçün ölənlər. Yarsa da bağrımı düşmən gülləsi. Əbədi yaşayır ölmür şəhidlər. Vətəndən vətənə acıdı yollar. Ağladı göz yaşın tökəndə dağlar. Həsrətə son qoydu bizim qartallar. Əbədi yaşayır, ölmür şəhidlər. Ucaldır bayrağı belə oğullar. Doğrayır sinəsin beləcə anlar. Can alır, qan alır belə oğullar. Əbədi yaşayır, ölmür şəhidlər. Amal da can atdı, şul da can atdı Şuşaya gəlsin. Vaqif Nətavanı ziyarət etsin. Arzusu bu idi, kamına yetsin. Əbədi yaşasın, ölməz şəhidlər. Sanki o gücünü göydən alırdı. Allaha o hər an yaxınlaşırdı. Od vurub düşməndən qisas alırdı. Yaşasın hər zaman ölməz şəhidlər. Ölməz olur vətən üçün ölənlər. Ölməz olur vətən üçün ölənlər.